Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Vardanyan kartı işe düştü Qarabağda, təhlükəli proses. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Ermənistanın Laçın dəhlizindən razılaşmalara zid formada istifadə etdiyini bildirib. Qarabağda separatçı rejime humanitar yardım adı ilə silah taşınması faktı bəllidir. Hazırda baş verənlər isə prosesin daha da təhlükəli miqyas aldığını göstərir. Erməni qoşunların qalıqlarının çıxarılması öhdəliyi icra edilmir və belə görünür ki, xoşluqla icra edilməyəcək də. Separatçı terrorçular davamlı təxribatlar törədir. Vardanyan kartı işe düşəndən sonra qondarma, statustan daha çox danışmağa başlayıblar. Bölgəyə müvəqqəti nəzarət edən Rusiya sülh məramlıları bütün bunlara nəinki şərait yaradır, hətta təşkilatçısı rolunda çıxış edir. Hərbi yükləri Laçın dəhlizindən keçirir. Separatçı terrorçuların postlar qurmasına şərait yaradır. Erməni əhalisinin Bakıya inteqrasiyasının qarşısını bütün yollarla alır. Zamanın uzanması Azərbaycanın ziyanınadır. Çünki geosiyasi şərtlərin dəyişməsi regiondakı proseslərə də təsir edə bilər və bu vəziyyət Bakının müəyyən addımlar atması zərurətini artırır. Separatçıların qurduğu hərbi postların ləğv edilməsi. Qeyri-siyasi və qeyri-hərbi müstəvidə separatçı terrorçu rejimi erməni əhalisi arasında çətinə sala biləcək addımlar. Laçın dəhlizinin qeyri-humanitar məqsədlər üçün istifadə edildiyi faktının aktuallaşdırılması, Moskva qarşısında bu tələblərin qaldırılması vəz. İndiyə qədərki proseslər diplomatiyanın praktiki nəticələrə gətirib çıxarmadığına nümunədir. Nazirdən Laçın dəhlizi ilə bağlı İrəvana xəbərdarlıq. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Laçın dəhlizi ilə bağlı Ermənistana xəbərdarlıq edib. Axaras xəbər verir ki, o jurnalistlərə açıqlamasında Ermənistanın Laçın dəhlizindən razılaşmalara zid formada istifadə etdiyini bildirib. Nazir deyib ki, üçtərəfli bəyanata əsasən dəhlizin prinsipləri və istiqamətləri var. Ancaq dəhliz buna zidd olaraq istifadə edilir. Buna son qoyulmalıdır. Azərbaycan tərəfi bütün lazımi addımları atacaq. Bununla bağlı həm beynəlxalq müstəvidə, həm də digər tərəfdaşlarla danışıqlarımız davam edəcək. Rus sülh məramlılarından növbəti böhtan. Azərbaycan ərazilərinə erməni quldur dəstələrinin, qanunsuz silahlı qüvvələrin silah-sursat daşımasına, 2021-ci il Ermənistan istehsalı olan minlərlə minanın bastırılmasına şərait yaradan Rusiyanın sülh məramlı hərbi kontingenti növbəti dəfə Azərbaycanı ittiham edən açıqlama ilə çıxış edib. Axar Azmusabat.com-a istinadən xəbər verir. Rusiyanın Qarabağdakı müvəqqəti hərbi kontingenti 24 iyun saat 19:00-da yaydığı bülletində atəşkəsin Azərbaycan tərəfdən pozulduğunu iddia edib. İddia olunub ki, atəşkəsin bir dəfə pozulması Halı Maqavı Söhbət Tərtər rayonunun Çardaqlı kəndindən gedir istiqamətində qeydə alınıb. Rusiyanın Qarabağda müvəqqəti yerləşdirilmiş hərbi kontingentinin komandanlığı ənənəsinə sadiq qalaraq, yenə də Dağlıq Qarabağ, həmçinin Maqavuz kimi yarlıqlardan istifadə ediblər və qeyd olunduğu kimi Azərbaycanı ittiham mövqeyini sərgiləyiblər. Görünür general-mayor Valkovun rəhbərlik etdiyi Rus kontingent Azərbaycanın dəlil-sübutlarının qarşılığında şərböhtana əl atıblar. Ötən həftədə Rusiya kontingenti erməni separatçılarının saxta xəbərinin ardınca eyni məzmunlu məlumat yayaraq, Azərbaycanı ermənilərə məxsus texnikaya atəş açmaqda ittiham etmişdi. Hansı ki, son iki gün ərzində Qarabağdakı erməni silahlılar Şuşa, Xocalı, Füzuli istiqamətində hərbiçilərimizi atəşə tutublar, amma bütün bu faktlar Valkovun bültenlərində əksini tapmayıb. Bu, Moskvaya olduqca ciddi bir mesaj idi. Yaxın günlərdə Laçın dəhlizi qapadıla bilər. Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisinə hərbi texnikaların daşınması, orada müxtəlif təxribat xarakterli tədbirlərin keçirilməsinə şərait yaradılması xüsusilə diqqət çəkir. Bunu noyabrın 23-də Dövlət Təhlükəsizliyi Xidmətinin Heydər Əliyev adına Akademiyasının və Təhlükəsizlik Şurası Katibinin xidmətinin təşkilatçılığı ilə Vətən müharibəsinin təcrübələri mövzusunda keçirilən konfransda DTX-nin Təhlükəsizlik Xidmətinin rəisinin birinci muavini general-leytenant Ceyhun Şadlinski bildirib. General qeyd edib ki, iki ölkə arasında münasibətlərin normallaşdırılması istiqamətində görülən işlərə Ermənistandakı revanşist qüvvələrin hər vəchlə maneçilik törətməyə çalışması, bu ölkənin silahlanmaya və ordu quruculuğuna öz imkanlarından artıq maliyyə vəsaiti ayırması, müxtəlif xarici dövlətlərdən müasir silahlar və hərbi təyinatlı avadanlıqlar almağa cəhdlər göstərməsi, sülh müqaviləsinin imzalanmasını bütün mümkün vasitələrdən istifadə etməklə batmağa meyl etməsi narahatlıq doğuran məqamlardır. Qeyd edək ki, hazırda Qarabağın Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti nəzarətində olan ərazilərindəki qanunsuz erməni silahlı birləşmələrinin yenidən aktivləşdiyini,
ordumuza qarşı müxtəlif təxribatlar törətməyə cəhd göstərildiyini müşahidə edirik. Belə olan halda Azərbaycan tərəfi separatçıların və sülhməramlıların bölgədəki qanunsuz hərəkətlərinin qarşısının alınması istiqamətində növbəti dəfə antiterror əməliyyatına başlaya bilərmi? Bu mövzu ilə bağlı hərbi ekspert Elxan Şıxəliyev Aspolitika infoya şərhində bildirib ki, Rusiya sülhməramlıları bölgəyə gəldikdən sonra Qarabağdakı qanunsuz erməni silahlı birləşmələrinin yenidən təşkilatlanmasına şərait yaradıblar. Onlar burada ermənilərdən ibarət Qarabağ Müdafiə Ordusu adı altında hərbi bir struktur formalaşdırıblar. Bu struktura ən azı bir diviziya, 3 alay və əlahiddə taborlardan ibarət hərbi qüvvələr daxildir. Müharibədən sonrakı mərhələdə bu qüvvələrin yenidən təşkilatlanmasına ehtiyac var idi. Çünki 2-ci Qarabağ müharibəsində ermənilərin bu bölgələrdəki xüsusən də şimaldakı 10-cu dağıtıcı diviziyasının tərkibində olan 5-ci, 6-cı və 7-ci alayları, həmçinin əlahiddə taborları çox böyük texnika və silah-sursat itkisi ilə üzləşmişdilər. Eyni zamanda müharibə dövründə ordumuz tərəfindən düşmənin zirehli texnikalarının saxlanıldığı əsas hərbi bazada məhv edilmişdi. Hazırda görürük ki, bu hərbi birləşmələrin yenidən təşkilatlanması istiqamətində işlər aparılır. Bütün bu silah-sursat isə Laçın koridoru vasitəsilə separatçılara çatdırılır. Ekspert qeyd edir ki, sülhməramlıların qanunsuz hərəkətlərinin DTX səviyyəsində ictimailəşdirilməsi, separatçıların Ermənistandakı havadarlarına və Rusiyadakı hərbi siyasi mərkəzlərə verilən mesajdır. Bu o deməkdir ki, biz bütün bu olub bitənlərin fərqindəyik və buna uyğun müvafiq addımlar atacağıq. Düşünürəm ki, bu olduqca ciddi bir mesaj idi. Açıq şəkildə bildirildi ki, sülhməramlılar Laçın dəhlizi vasitəsilə erməni hərbi birləşmələrinin silahlandırılmasına göz yumur. Şıxəliyevin sözlərinə görə bu cür qanunsuz hərəkətlərin qarşısını almaq üçün Laçın dəhlizi mütləq nəzarətə götürülməlidir. Bu yolla Rusiya sülhməramlılarının bölgədəki aktivliyini dayandırmış olacağıq. Bildiyimiz kimi, üçtərəfli bəyanatda göstərilib ki, Rusiya sülhməramlıları 2025-ci ilə qədər bölgədə qalmalıdırlar. Ancaq ilk növbədə onlar bu cür qanunsuz fəaliyyətlərini dayandırmalı və separatçıları silahlandırmaqdan çəkinməlidirlər. Digər tərəfdən Ermənistanda Zəngəzur dəhlizinin açılması istiqamətində müsbət mesajlara rast gəlmirik. Əgər belədirsə, deməli, Laçın dəhlizinin bir tərəfli qaydada onların nəzarətində olmasına ehtiyac qalmır. Hesab edərəm ki, yaxın günlərdə Laçın dəhlizinin nəzarətə götürülməsi istiqamətində addımlar atılarsa, təəccüblənməməliyik. Antiterror əməliyyatları hər zaman keçirilə bilər. Bu bizim legitim haqqımız və xüsusən də qırmızı xəttimizdir. Ermənistan tərəfi bildirir ki, Qarabağdakı qüvvələr onlara aid deyil. Bu o deməkdir ki, bizim ərazimizdə Azərbaycana aid olmayan silahlı birləşmə var və bu qeyri-qanuni terror qruplaşması adlanır. Azərbaycan tərəfi bu terrorçulara qarşı hər an lokal və topyekun formada antiterror əməliyyatı apara bilərik. Düşünürəm ki, Kiyevə daxil olan ölkələrin rəhbərlərinin Ermənistandakı görüşündən sonra tərəflər bu məsələləri siyasi dialoq yolu ilə həll etməyə çalışacaq. Lakin unutmamalıyıq ki, bu variantı Azərbaycanın güc yolu ilə istəklərinə nail olması hər zaman qüvvədədir deyə ekspert bildirib.